Polis əməkdaşlar tərəfindən əhalinin istirahətinə maneə yaradan partlayıcı, tezalışan maddələrin pirotexniki vasitələrin satışının qarşısının alınması istiqamətində silsilə tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, növbəti belə reid Bakı şəhər Başpolisiya İdarəsinin əməkdaşları tərəfindən paytaxtın Nizami rayonunda həyata keçirilib. Rayon ərazisində ticarət mərkəzlərindən birində yüksək səsliyyəci qabiliyyətə malik pirotexniki maddələrin satışını gizli şəkildə təşkil edən standaj Emin Tağıyev polislər tərəfindən saxlanılıb. Daha sonra onun yaşadığı mənzilə baxış keçirilən zaman küllü miqdarda pirotexniki vasitə aşkar olunaraq götürülüb. Pirotexniki vasitələr satdığına görə saxlanılmışam. Polis əməkdaşları mənə yaxınlaşıb saxlanılmışam və gətirilmişəm. Növbəti belə reid Binəqədi rayonunda baş tutub. Biləcəli qəsəbəsində mağazalardan birində yüksək səsiyacı qabiliyyətə malik pirotexniki maddələrin satışını təşkil edən vətəndaş Anar Abdullaxov saxlanılaraq Binəqədi rayon polis idarəsinin 6-cı polis bölməsinə gətirilib. Həmin şəxsin fəaliyyət göstərdiyi mağazaya baxış keçirilən zaman pirotexniki vasitələr aşkar olunaraq götürülüb. Biləcərdə bunları satırdım və satmaq qadağandır bilirdim. Növbəti analoji fakt Binəqədi rayonu Rəsulzadə qəsəbəsində aşkarlanıb. Qəsəbə ərazisində yerləşən vətəndaş Ülvi Vəliyev pirotexniki vasitələrin satışını həyata keçirərkən polis əməkdaşları tərəfindən saxlanılaraq Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsinə gətirilib. Abşeron rayon Mehdabat qəsəbəsində də pirotexniki vasitələrin satışı ilə məşğul olan şəxs saxlanılıb. Polis əməkdaşları tərəfindən keçirilən reid zamanı dəzalışan maddələrin satışı ilə məşğul olan vətəndaş Nurlan Hüseynov olaraq ərazi üzrə Mehdabat polis bölməsinə gətirilib. Bu qətacın qlavstələri alıb gətirib satan zaman polis əməkdaşları tərəfindən tutuldu. Ayşmanın da belə səhv eləmədi. Saxlanan şəxslərin hər birindən aşkar olunan pirotexniki vasitələr müsadir olunub. Faktlarla bağlı inzibati xətalar məcəlləsinin müvafiq maddələri ilə protokollar tərtib edilib və toplanan materiallar müvafiq qərar verilməsi üçün məhkəmə orqanlarına göndərilib. Daxili İşlər Nazirliyi əhalinin nəzərinə çatdırır ki, məişət səs-küyünə qarşı aparılan mübarizə tədbirlərinin nəzarət çərçivəsində pirotexnik eləcə də yüksək siyasi qabiliyyətə malik partlayıcı və tezalışan məlumatların qeyri qanunun dövriyyəsinin qarşısının alınması istiqamətində polis əməkdaşları tərəfindən bir sıra məqsəd yönlü tədbirlər həyata keçirilir. Bu məlumatların satışını qanunsuz təşkil edən şəxslər aşkar edildikləri təqdirdə onlar barəsində ciddi intizam tədbirləri həyata keçiriləcək.